Sənə and verirəm xanım Rüqəyyənin aşura günü atavay səsinə. Sən and verirəm Əli Əsxərin boğazından tökülən nahəq qana. İlahi bu əllər ki sənin dərgahıva uzanıb. Əli boşuna ümid qaytarma, amin deyən dilləri lal öldürmə. İlahi bağışlamamış bizi bu dünyadan aparma. İlahi kimlər ki bizdən dua xahiş ediblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. İlahi kimlərin haqqını tapdalamışıq o insanları bağışla. İlahi kimlər möminlərdən, müsəlmanlardan, bilməyərəkdən, bilərəkdən bizə pisliyə ediblər onları bağışla. İlahi bu gecə rəhmət gecəsində şəhidlərimizi yad edirik. Biz bu müharibədə şəhidlərin qanı hesabına ordumuzun gücü ilə qələbə çaldıq. İlahi sənə and verirəm. İmam Hüseyn əleyhissalama, şəhidlər sərvərinin hörmətinə, şəhidlərimizi elə bu gecə İmam Hüseyn ağaya qonaq elə. Şəhidlərimizin müqəddəs ruhun bizə duası qərar ver. İlahi qiyamətdə bizi onların o pak vücudunun qarşısında xəcalətdə eləmə. İlahi sənə and verirəm şəhidlərimizin ehtiramına, onların ata-analarına, ailələrinə, həyat yoldaşlarına, balalarına səbir mərhəmət elə. İlahi torpaqlarımızın azadlığı uğrunda canını sipər eləmiş qazilərimizi, ordumuzu ağla gələn, gəlməyən bəlalardan hifz elə. Yaralı əskərlərimizə, zabitlərimizə, qazilərimizə şifayı acil mərhəmət elə. İlahi, sənin yanında ən şərafətli ölüm olan şəhadəti bütün arzusunda olanlara bizə qismət elə.